Bugünkü qalan qoğaldan bugün bişirdim də, bir dənə qalıb, bir dənə onun gözəlliyinə baxın. Bu mənim üçün qalıb da. Bunun elə də layları görünmür, amma gözəlliyini görürsüz də. Bir dənə istəyirəm sizə göstərim. Təbii ki, istəyirəm şirin çayla da. Bilirsiniz, qoğal şirin çayla yaxşı. Şor qoğalıdır. Bir dəqiqə. G, D, I, C, Oy, can. G, C. Qoğal, şor qoğalı, şirin qoğalla belə gətirim, görə bilərsiniz. Görürsünüz. İndi hələ təzə bişirmişəm, ucu çoxdandır da soyuyub, yəni bir dənə baxın. G, D, İçliyini əsas göstərmək istəyirəm. G, Bir dənə baxın, bu şor qoğaldır. Bax. Xəmir də ki, həmişə dediyim kimi Elmira ananın xəmiridir. Elmira Qədirova. Təşəkkür edirəm resept üçün. Bu arada kim oruc tutur, Allah orucunuzu qəbul eləsin. G, D. Çox dadlıdır.